Bugün cəmiyyətimizin tələbatını ödəyən bir sahədir bu. Reabilitasiya mərkəzləri açılır, inkişaf mərkəzləri açılır və onların bugün açdığı bu mərkəzdə bu prosesə, bu gözəl bir prosesə əlavə bir töhfədir. Bizim filialının açılışında mən iştirak etdim və orada belə bir proyekt haqqında təhmini söhbətimiz oldu. Mən inanmazdım ki, bu sürətlə, bu hızla Narınç xanım bir ay müddətində artıq yatılı bahçasını bizə dəvətə çağırır. Əgər bir yerə gedəndə məni ev yiyəsindən öncə yağış və uşaq təbəssümü qarşılayırsa, bu alınıb deməkdir. Bu uğur deməkdir, bu saf niyyət deməkdir. Mən buna çox şadam ki, sən varsan, Gülnur müəllim var. Valla, inanın, bir duacın varsa, o da Kübra xanımdır. Müstəmuflar ailəsinə böyük sevgi və məhəbbətlə mən burada iştirak edirəm. Bu problemlərin bugün dövlət səviyyəsində aradan qaldırılmasına dəstək verdiyinizə görə, ona ürəkdən dəstək verdiyinizə mən təşəkkür edirəm bu ailəyə. Bugün biz çox əlamətdar bir günə şahidlik edirik. Belə ki, Narınç İnkişaf Mərkəzinin açılışı oldu. Mən bu münasibətlə bütün Narınç kollektivini, Narınç xanım başda olmaqla bütün əməkdaşları təbrik edirəm. Fəaliyyətlərində uğurlar arzu edirəm. Narınç Mərkəzi artıq 17 ilə yaxındır ki, Azərbaycanda fəaliyyət göstərir və əhalinin bütün yaş qruplarına və bütün psixoloji problemlərin həllində dəstək olur və Narınç Psixologiya Mərkəzi Azərbaycanda ilk psixoloji mərkəz olaraq, özəl psixoloji mərkəz olaraq fəaliyyət göstərib və bugün də fəaliyyətini yeni bir istiqamət əlavə edib, belə ki, Narınç İnkişaf Mərkəzi yarandı. Narınç mərkəzinin özəlliyi nədən ibarətdir, onu istəyərəm qeyd edim. Kadrların peşəkarlığı, ən müasir psixonevroloji cihazların olması və səhih sübuta əsaslanan metodik vəsaitlərin, testlərin olması, peşəkar xidmətlərin göstərilməsi və bunun kimi kadr hazırlığına dəstək olması insanlarımızın psixoloji sağlamlığının keşiyində dayanmasıdır və Narınç Mərkəzinin daha bir özəlliyi isə Narınç kollektivinin, əməkdaşlarının, mütəxəssislərinin bir qisminin psixologiya sahəsində elmi tədqiqat işlərinin aparılmasında aktiv iştirak eləməsi və bugün Narınç Mərkəzinin əməkdaşlarının bir neçəsinin aparmış olduğu tədqiqatlar dünyanın nüfuzlu jurnallarında çap olunub. Əldə edilən nəticələr isə praktik fəaliyyətlərində tətbiq edirlər. Əlbəttə, bu uğurdur və inanıram ki, irəlidə Narınç Mərkəzi daha da inkişaf edəcək və insanlarımızın psixoloji sağlamlığının keşiyində dayanacaq. İstər pandemiya dönəmində, istər vətən müharibəsi, istər antiterror əməliyyatından sonra da Narınç Mərkəzi hər zaman şəhid qazi ailələrinə həssaslıqla yanaşır və qazilərimizin, şəhid ailələrinin
psixoloji dəstək göstərilməsində aktiv iştirak edib və bu missiyamız bundan sonra da davam edəcək mərkəzini. Mən bir daha Nəriz xanım başda olmamın bütün kollektivi təbrik edirəm. Yeni açılan Nəriz İnkişaf Mərkəzi xeyirli, uğurlu olsun və arzu edirəm ki, həmişə olduğu kimi bundan sonra da peşəkar xidmətləri ilə insanlarımızın psixoloji sağlamlığının keşiyində dayansınlar. Bugün mənim üçün çox sevincli gündür, çünki Narınc Psixologiya Mərkəzinin yeni bir artıq istiqamət alır. Narınc İnkişaf Mərkəzi adı altında. Narınc İnkişaf Mərkəzinin Narınc Psixologiya Mərkəzindən fərqi odur ki, bütöv günlük uşaqlara terapiyaları yaradırıq. Onlar üçün bu imkanı yaradırıq. Saat 8-dən servis maşınımız onu qarşılayacaq, valideynlər təhvil təslim eləyəcək. O artıq bizim mərkəzimizə daxil olduğu andan terapiyalara həm qrup şəklində, həm fərdi şəkildə terapiyalarını keçəcək. Həm bu möcüzəvi aparatlarımız da bu mərkəzimizdə, inkişaf mərkəzimizdə mövcuddur. Hətta su terapiyası, hovuz terapiyası hovuzdan istifadə edirik. Çünki uşaqlar üçün su əvəz olunmazdır onların zehni, fiziki, psixi inkişafına. Ümumiyyətlə, Narınc İnkişaf Mərkəzi xüsusi qayğıya ehtiyacı olan uşaqlar üçün nəzərdə tutulub. Yalnızca xüsusi qayğıya ehtiyacı olan uşaqlarımızı qəbul edirik. Çünki onları cəmiyyətə qazandırmaq istəyirik və mən istəyirəm ki, balalarımız burada fayda görsün. Neçə-neçə balalarımı məzun edeyim məktəblərinə, təhsillərinə, sağlıqlı dilləri ilə. Çünki onlar burada zaman keçirdiyinə görə artıq bir azdan Narınc ailəsinə daha da bir-birimizə bağlanacaq və onu da qeyd etmək istəyirəm ki, bu kokteyl üsulu olan metodika, yəni bir neçə terapiyaları özündə birləşdirən bir mərkəzdir və biz uşağı yoxlayırıq. Yoxlayandan sonra uşaqların inkişafına uyğun xüsusi proqram hazırlayırıq və xüsusi qruplarda kölcə müəllimin kölgəsi altında, yəni kölcə müəllimi ona nəzarət edir və hər bir bu terapiyalar kölcə müəllimin balalarıma nəzarəti altında olur. Yəni hər bir uşağın kölcə müəllimi var. Bu təcrübə, dünya təcrübəsi Azərbaycanda bir ilkdir ki, belə geniş kapsamlı bir inkişaf mərkəzi var ki, burada bütün terapiyalar var və hər bir uşağa uyğun olaraq terapiyanın növü təyin olunur və hər bir uşağın bir kölgə müəllimi var və bu geniş kapsamlı mərkəzdə, yəni kölgə müəllimlərin nəzarəti altında bu proqramlar hazırlanır. Bir daha özümüzdən gurur duyuram, Narınc ailəmizdən gurur duyuram. Bu qədər il bir yerdə addımladıq və daha da genişləndi. İnşallah Narınc İnkişaf Mərkəzimiz bir neçə filiallarda şəhərin, ölkəmin, yurdumun, hətta ölkədən kənarda filiallarımızın sayı çox olsun və balalarımıza, neçə-neçə övladlarımıza, ailələrimizin üzün güldürüb fayda versin.